Əvvəllər Yadvozdadısa televizorda verlişlər olurdu ki, yarım saat 40 dəqiqə ərzində çəkirdi və bu verlişlərin növbəti gün və yaxud da ki, bir neçə gündən sonra təkrarı olurdu. Deyək ki, birinci gün verlişləri verirdilər və 3-cü 4-cü gündə həmin verlişin təkrarı olurdu. Bu verlişlər hazırdı ki, e, verlişlər kimi dəqiq idi və 30 dəqiqə 40 dəqiqə gedirdi. Maksimum 1 saat çəkərdi ya yox. Daha sonra nə etdilər? ə biraz fərqli formada TV-ləri satışı çıxartdılar ki, sənin əgər vaxtın yoxdusa, verlişə baxmağa bu saatda, həmin verlişi yaza bilərsən və daha sonra vaxtın olanda bu TV-lərdə həmin verlişə baxa bilərsən. Bunun satışı getdi, davam elədilər. Sonradan gördülər ki, başqa formaya keçmək lazımdır. İndi heç o formada TV-ni alan da yoxdur. Nədəki o TV-lərdə satışı filan hamısı başqa formaya keçirilib. Daha sonra internet inkişaf elədi və bütün verlişlər, kinolar və falan hamısını internetdə baxmaq oldu. İndi hazırda nə vəziyyətdədi TV-nin e, inkişafı, inkişafı deyək də. TV-lərdə verlişlərin müddəti uzanıb. 2 saat, 3 saata qədər verlişlər gedir. Bunun səbəbi nədir? Təkrarı da yoxdur. Yəni birinci gün verilən verlişin 3-cü gün, 4-cü gün təkrarına baxa bilmərsən. Və təkrarına baxmaq istəyirsənsə belə Növbəti dəfə yeni veriliş paylaşılan zaman əvvəlki verilişdən bir az yarım saat ərzində təkrarını verirlər. Bu da nə deməkdir? Sən bu verilişlərə fokuslanmalısan, kilitlənməlisən televizora. Başqa bir işini atmalısan. Əgər sənin vacib bir işin varsa, mütləq ki at. Bu verilişə bax. Bu verilişi qaçırdınsa təkrarı da yoxdur. İnternetdə tam verilişi də qoymurlar və müəyyən hissəsini qoyurlar, 20, 25 dəqiqə sən də məcbursan ki, bütün hissəsinə baxasan. Bütün hissəsinə baxmaq üçün də mütləq ki, sən televizora bağlanmalısan. İnsanları nəzarət altında, kontrol altında saxlamağın ən böy vəsitəsi TV-dir. Bu TV-ni hansı yerə fırladırlar, necə inkişaf elətdirirlər, necə dəyişirlər, dəyişsinlər, əsas məqsəd birdi ki, bu ekrana insanlar kilidlənsinlər. Ancaq fokusları çilikdənmiş bu ekranda olsun. Sən o qutudan nə öyrənəcəksən axı? Heç nə öyrənməyəcəksən. Sadəcə sən nəzarət altında qalmalısan. Və təsəvvür elə ki, 3 saat bir verlişə baxan, sosial problemli verlişlərə baxan insan cəmiyyətdə ən lazımlı insandır. Cəmiyyətdə ən lazımlı insandır. Niyə? Çünki onları idarə etmək çox asandır. TV-də nə deyəsən, deyən onlar inanacaqlar və sənin idarə elədiyin tərəfə yönələcəklər televiziyaya baxmayan insanlar, bunu təmiz həyatından çıxardanlar və məlumatı doğru düzgün mənbələrdən öyrənməyə çalışan insanlar müxtəlif ə, internet resurslarından istifadə edirlər və yoxdur ki, hazırda ən böyük məsələ nədir? Sən xoşbəxt olmaq istəyirsənsə, rahat olmaq istəyirsənsə, problemdən başını uzaqlaşdırmaq istəyirsənsə, televizirdən uzaqdır, xəbərlərdən uzaqdır, sosial veriləşdən uzaqdır. Degradasiyaya gətirib çıxardan bax bu 3 şeylərdir. Səni nəzarət altında saxlayan bu 3 məsələdir. Çalışın uzaq durun bunlardan. Uğurlar.